Qış geyimlərinin ilkin görünüşünü itirməməsi, kif qoxusu və güvə artımının qarşısını almaq üçün düzgün qulluq qaydalarını bilmək vacibdir. İlk olaraq kürk, gödəkçə və yun əşyaları sərin və havalandırması yaxşı olan məkanda saxlamaq lazımdır. Geyimləri pambıq parçadan və ya tənzifdən hazırlanan kisələrdə saxlamaq məsləhətdir. Çünki polietilen və başqa analoji materiallar hava keçirmədiyi üçün əşyalarda kif qoxusu yarana bilər. Eyni zamanda geyimlərin saxlanıldığı otağın temperaturu 21 dərəcədən aşağı olmamalıdır. Qış geyimləri əsasən sintetik qarışığı olsa da daha çox yun lifindən istehsal olunan materiallardan hazırlanır. Məsələn, qış üçün üst geyimləri, paltolar, gödəkçələr, bu kimi geyimlər yun materialdan hazırlandığı üçün həmin yun lifinin də tərkibi zülallardan ibarət olduğuna görə yüksək temperaturda bu geyimlərdə mikroorqanizmlər qidalanmaq üçün özünə yer edə bilirlər. Və qidalanarkən də artıq burada hansı qüsur baş verir? Burada yeyilmələr baş verir. Yırtılma kimi nöqsanlarla biz rastlaşa bilirik. Bunların qarşısını almaq üçün onları qorumaq lazımdır. İki vasitə ilə, bir kimyəvi vasitələrlə, kimyəvi preparatlarla və bir də təbii vasitələrlə. Bir çox insan güvə artımı yaranmasın deyə naftalindən istifadə edir. Lakin bu vasitə insan orqanizmi üçün zərərli olduğundan təbii üsullara üstünlük vermək lazımdır. Təbii vasitələrdən istifadə daha əlverişlidir. Təbii vasitələr kimi isə daha çox ətirli, spesifik qoxu verən bitkilərin yarpaqlarından istifadə məsləhətlidir. Bu bitkilər kimi misal göstərmək olar, məsələn, dəfnə yarpağını, məsələn, yovşan bitkisini və həmçinin tün bitkisinin də yarpaqlarından istifadə məsləhətli hesab olunur. Müsahibimizin sözlərinə görə, dəri gödəkçələri bir qədər fərqli üsulda saxlamaq lazımdır. Əvvəlcə əşyaları nəm penorezin sünger ilə silmək, daha sonra isə hamarlayaraq qırışlarını düzəltmək məsləhətdir. Əgər dəri geyimlər rütubətli yerdə saxlanarsa, qısa zamanda kiflənə bilər. Eyni zamanda, ayaqqabıları da açıq şəraitdə deyil, qutuda saxlamaq tövsiyə olunur. Xəz geyimlər həşərat hücumuna daha çox məruz qaldığından onların saxlama şəraitinə xüsusi diqqət yetirməliyik. Ayaqqabı qutularının içərisində müəyyən kiçik bir torbalarda kimyəvi preparatlara rast gəlirik və o preparatların iyini düzdür. Biz naftalin kimi hiss etməsək də onların da özünə məxsus spesifik qoxusu var. Ora o məqsədlə qoyulur ki, həmin o preparatlar yenə də istər təbii gön, istər gönə vəzidicisindən olan hazırlanmış bu ayaqqabıları yenə də mikro orqanizmlərdən qorumaq üçün xəz məmulatının gön hissəsində quruma baş verir. O rütubəti tamamilə özündən uzaqlaşdırır, quruyur. Tozdan qorumaq üçün təmiz cunadan, tənzif materialından, parçadan istifadə olunsun, onların üzəri bükülsün. Növbəti fəsildə geyimləri istifadə etməzdən öncə mütləq onları açıq havada ən azı bir gün saxlamaq lazımdır ki, üzərinə hopan qoxu təmizlənsin. Bu qaydalara əməl olunması geyimlərin uzunömürlüyü üçün vacibdir. Günel Məmmədyarlı, Rahil Bəhluzadə, ATV Səhər.